Леонара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио. Учебники. Азербайджан тарихи. 5-ci sinif. Параграф 18. Азербайджан мәдәниятнең оянышы. 9-cu yüzillikdən başlayaraq ölkəmizdə ədəbiyyat, memarlıq, incəsənət və digər sahələr inkişaf edir, alimlər, şairlər, memarlar, qiymətli əsərlər, nadir abidələr yaradırdılar. Bu dövrdə Azərbaycan dili xalq arasında vahid ünsiyyət dilinə çevrilmişdi. Dastanlar, nağıllar, deyimlər, bayatılar yaranmağa başlamışdı. Azərbaycanın tarixində iqtisadi və mədəni inkişaf 12-ci yüzillikdə ən yüksək mərhələyə çatmışdı. Bu dövrün mədəniyyətini intibah mədəniyyəti adlandırırlar. İntibah oyanış deməkdir. Bu dövrdə Azərbaycan ədəbiyyatı çiçəkləndi. Dünya şöhrətli şairlər yetişdi. Xaqani Şirvani, Nizami Gəncəvi, Məsəti Gəncəvi və başqa şairlərin yazıb yaratdıqları əsərlər bu gündə dünya ədəbiyyatının inciləri hesab edilir. Şairlər, filosoflar əsərlərində xalqın ədalətli cəmiyyət, ədalətli hökmdar haqqında arzularını ifadə edirdilər. Ədəbiyyatda sadə, əməksevər xalqın ağır acıları öz əksini tapırdı. Azərbaycan intibah ədəbiyyatı Nizami Gəncəvinin yaradıcılığında öz zirvəsinə çatdı. Onun 5 poemadan ibarət xəmsəsi dünya ədəbiyyatının ən dəyərli əsərləri hesab edilir. Nizami Gəncəvinin əsərləri həm də tarixi mənbə hesab edilə bilər. Çünki onun əsərləri xalqımızın qədim keçmişi haqqında dəyərli məlumatlar verir. Nizaminin Dərbənd, Bərdə və digər şəhərlər haqqında yazdığı misralar real tarixi hadisələri əks etdirir. O, Dərbənd qalasının möhkəmliyi və əhəmiyyəti haqqında yazırdı ki, qalanın divarları dəmir və qurğuşun vasitəsilə bir-birinə bərkidilmiş qaya parçalarından hörülmüşdü. Nizami Gəncəvinin məlumat verdiyi digər tarixi hadisə Bərdə faciəsidir. O, slavyanların Bərdədə törətdikləri qarət və qırğınları təsvir edərək yazırdı. Deyirlər, qədərdən çox ölən varmış. Həm qırıb dağıtmış, həm də aparmış. Heç bir şey qalmamış dolan barda. Xəzinə boşalmış, yoxdur dinar da. Gördün o bərdə olmuşdur viran, o zəngin şəhərdən qalmamış nişan. İntibah dövründə memarlıqla inkişaf etmiş, gözəl saraylar, imarətlər, qalalar, məscidlər, türbələr inşa edilmişdi. Gülüstan qalası, Mərdəkan qalası və başqa abidələr 12-ci yüzillikdən yadigar qalan müdafiə tikintiləridir. Əcəmi Əbubəkir oğlu Naxçıvani dövrün ən böyük memarı idi. O, Naxçıvan şəhərində yaşayıb yaratmışdır. Əcəminin inşa etdiyi Möminə Xatun türbəsi, Yusif İbn Küseyr türbəsi, Cümə məscidi, Qoşa minare Azərbaycan və dünya memarlığının nadir inciləri hesab edilir. Memar Əcəmi sənətinin zirvəsi sayılan Möminə Xatun türbəsi, öz gözəlliyini və əzəmətini indi də qoruyub saxlamışdır. Memar Əcəmin ucaltdığı abidələr qonşu ölkələrdə də memarlığın inkişafına güclü təsir göstərmişdir. Azərbaycanda incəsənət də özünün inkişaf dövrünü yaşayırdı. İncə naxışlı qiymətli xalçalar, zərif bəzək əşyaları, nəfis boyanmış gil qablar, oyma üsulu ilə naxış vurulmuş əşyalar, qiymətli daşqaşlarla bəzədilmiş silahlar oyanış dövründən yadigardır. Azərbaycan sənətkarlarının bu dövrdə düzəltdikləri incəsənət nümunələri dünya muzeylərində nümayiş etdirilir. Məşhur Gəncə darvazaları da intibah dövründə hazırlanmışdır. 1063-cü ildə İbrahim Osmanoğlu tərəfindən düzəldilmiş bu darvazalar Azərbaycanda metal işləmə sənətinin yüksək inkişafını sübut edir. Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио, учебники. Уважаемые зрители, если вам нравятся наши видеоуроки, то ставьте лайк и подписывайтесь на наш канал.